Qafqazın mirvarisi, Qarabağın döyünən ürəyi olan Şuşada bugün yeniden qurma işləri gedir. Vaxtilə ermənilərin məskən saldığı ərazilər öz sakinlərini ağuşuna alır. Bugün artıq Azərbaycan reallıqlarını ortaya qoyub, öz doğma el-obasında abadlıq, quruculuq işlərinə başlayıb. İşğaldan azad edilən Şuşamızda böyük işlər həyata keçirilir və bu, Şuşa şəhərinin baş planı əsasında reallaşır. Şuşa şəhərinin baş planı hazırlanarkən onun tarixi əzəmətinin qorunması əsas götürülür. Azərbaycanın mədəniyyət paytaxtında həyata keçirilən bütün layihələr tarixlə müasirliyin vəhdəti üzərində qurulur. Kadrlardan da göründüyü kimi, aparılan işlər Şuşanın dünyanın ən gözəl şəhərlərindən birinə çevriləcəyinə əminlik yaradır. Qısa bir zamanda reallaşan işlər torpağa məhəbbətdən qaynaqlanır. Və əlbəttə ki, bu hamıdan çox illərdir öz doğma yurt yuvalarına həsrət qalmış Şuşalıları sevindirir. Başda Azərbaycan Prezidentinin və bizim ordumuzun sayəsində yenidən azadlığa qovuşmuş Şuşada gedən quruculuq işləri bugün məni çox sevindirir. Əsli kökü bir Şuşalı kimi məni çox sevindirir və inanıram ki, inşallah Şuşamızın şan şöhrətli illəri, günləri, ayları, illəri bundan sonra daha çox olacaq. Ötən ilin əvvəlindən başlayan bu vüsət alan quruculuq işləri çox böyük coşku ilə gedir və inanıram ki, bu hələ bir başlanğıcdır. Daha gözəl işlər inşallah irəlidədir. Və nəinki biz özümüz bir xalq olaraq, biz Azərbaycanlılar öyünəcəyik, qürur duyacağıq, fəxarət hissi keçirəcəyik. Ölkəmizə təşrif gətirən qonaqlar, bizi istəyən insanlar, dostlar, hamısı üçün də Şuşa bir əziz, doğma, sevimli bir diyara çevriləcək. Bugün Şuşa gündən günə inkişaf edir. Tarixi əzəmətini bərpa edir və sürətlə işğaldan əvvəlki xoşbəxt çağlarına qovuşmağa çalışır. Şuşanın ən böyük sevinci isə illərdir həsrətini çəkdiyi doğma sakinlərinə yenidən qovuşmasıdır. Akif Şükərimli Sinəsət, Yenilik Gündəlik bilgi paylaşmaq üçün.